اللهم صل على محمد وآل محمد. اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم. الحمد لله على ما عرفنا من نفسه وألهمنا من شكره وفتح لنا من أبواب العلم بربوبيته ودلنا عليه من الإخلاص له في توحيده وجنبنا من الإلحاد والشك في أمره. والصلاة والسلام على عبده ورسوله البشير النذير السراج المنير سيد الأنبياء والمرسلين أبي القاسم محمد. اللهم صل على محمد وآل محمد وعلى آله الأطيبين الأدهرين سيما بقية الله في الأراضين. اللهم عجل لوليك الفرج والعافية والنصر واجعلنا من أعوانه وأنصاره والمستشهدين بين يديه بأشرف الأنبياء والمرسلين وآله المعصومين المكرمين. آمين رب العالمين. أتن هفتلردة مجلسلرمزدة جمع بحسندة تقوى فرقان بصيرت بلارن ne olduğu lazımlık kadar Allah'ın ayelerinden ve peygamberin ehli beytinin hikmetli kelamlarından istifade etmişik. Bir mətləb artırım bəhslərimizə və bu mətləb ilə də inşallah bu bəhsi bağlayaq. O mətləb budur ki, biz bildik ki, o insan ki hərəkət edir, məqsəd qoyub qarşısına və yol tutub gedir, o mütləq yolun necə olduğuna elmi olsun, xəbəri olsun, bilsin bu yol ki gedirəm, bu yolun çətinliyi var, asanlığı var, gecəsi var, günüzü var. Əgər insan getdiyi yolu tanıya bilsə və onun çətinliklərini öyrənə bilsə və onları bacara bilsə, aradan qaldıra, bu insana deyirlər ki, bunun bəsirəti var. Bəsirət odur ki, insan bilə ki, bu yol ki gedirəm, məni hara aparır. Əgər bu yol həqiqətən düz seçilib, onda o yolda tənbəlliyin mənası yoxdur. Əgər insan
bilse ki bu yol düz yoldi, həqiqi yoldi və axırda məni Allahın rizayətinə, cənnətə, rizvana aparıb çatdıracaq, bu yolda şübhə etməsə, bu yolu gedəcək. Bunlar danışılıb. Bugünkü söhbətimiz budur ki, bu mühüm bir yolda neçə dənə manelər var. O manelər qoymur insan istədiyi yerə getsin, çatsın. Lazımdır insan o maneləri aradan götürsün, qaldırsın. Dəfələrlə deyilib, necə yol gedirsən, görürsən bu yolda manelər var. Sən gedən yolda körpünü partladıblar, körpünü uçurdublar. İndi sən hara gedirsən, mümkündür. Sən gedən yolda dağdan daş düşüb, yolu kəsib, hara gedirsən? Sən gedən yolda yol qəzası baş verib, yol bağlanıb, hara gedirsən? Bax, bu manelər var yolun ortasında. Əgər istəsən, məqsədə çatasan, onda gərək çalışasan ki, o maneləri aradan qaldırasan. O maneləri əgər aradan qaldıra bildin, onda sən məqsədə çatacaqsan. Əgər yox, o mümkün olmadı sən üçün, vaxt sərf eləmədin, çox da mühüm şey bilmədin onları, onda o məqsədi ki, danışırsan, ağzında şiar verirsən, sözdür danışırsan, cənnət şiardır, cəhənnəm şiardır. Bəzən görürsən, bəziləri şiar verir. Deyir, əgər yəqin bilirsən ki, arada manelər var, onları qaldırmağa fikirləşmirsən, onda İmam Hüseyn əleyhissalam buyurdu, ləqləqədi. Həzrət buyurdu, inşallah vaxtında oxuyaruq, geçmirəm o bəhsə. Həzrət buyurdu ki, bəzi cəmaat var, din onların dilində ləqləqədi. Yəni, boş söhbətli danışırlar, necə Əsli Kərəm nağılından danışırlar, necə Firdosudan danışırlar, necə Rüstəmdən, pəhlivandan danışırlar? Din də belə bir şeydir. Necə Novruzda şorquğaldan danışırlar? İdədən, xurmadan, belə-belə şeylərdən din də bunlar üçün belə şeydir. Həzrət deyir, onları qoy qırağa. O manelərdən ki, bizim yolumuzun ortasında var və onunla bacarmaq kişi istəyir, qəhrəman istəyir, hədislərini oxuyaram inşallah, ta o maneyi aradan götürə, budur ki, biri insan nəfsi ilə bacara bilə, nəfsi ilə bacara bilə. Nəfs istəyir, könül istəyir, meyl istəyir, içəridən tələblər var, tələbat var. Deyir, əgər sən onlara müsbət cavab verəcəksən, onun istədiyin verəcəksən, ondan nə cənnət, nə cəhənnəm, nə Allah, nə Peyğəmbər, ürəyin nə istəyir, onu eləyirsən. Sən bu yolun yolçusu olmağa səlahiyyətün, ləyaqətün, qabiliyyətün yoxdur. Buyurur, bu mühümmüdür. Casiyə surəsində 23-cü ayəni Allah bizə belə buyurur. Əfərəəytə məni təxəzə iləhəhu həva və əzəlləhullah ələ ilmin
Biddə var, Peyğəmbərə deyir, Peyğəmbər, bunların Allahları məbud o şeydir ki, ona ibadət eləyərlər. Məbud o şeydir ki, ona insan səcdə eləyir, ibadət eləyir onun qarşısında. İlah odur ki, insan onu pərəstiş eləyir. Allah Peyğəmbərə deyir ki, mənim Peyğəmbərim, bax bunlara, bunlar öz nəfslərin özlərinə ilah qərar veriblər, pərəstiş elirlər. Öz nəfslərinə bunlar pərəstiş elirlər. Və əzəlləhullah əla elmin. Allah onları yoldan çıxartdı. Bilir ki, onların, deyəsən, məqsəd qoymayıblar qarşılarına. Onların ciddi dör hədəfləri bu yolda. Sözlü danışırlar, söhbətli eləyirlər. Buyurur, Allah onları yoldan çıxartdı. Və xətəmə ələ səmihi, qulaqların bağladı. Və qəlbihi, ürəklərinə möhür vırdı, piçatladı onların ürəklərin və cəalə ələ bəsərihi qişavətən gözlərinin qabağına bir pərdə çəkib ki, onlar həqiqəti tapa bilmirlər. Onlar həqiqəti tapa bilmirlər. Nəfs belə şeydir. Nəfs nədir? Nəfs odur ki, insan Allahın buyurduğun bıraxır, öz istədiyinin dalıcan gedir. Nəfsi itaət eləyir, Allahın əmrin yox. Qədim bütpərəslər gedirdilər, hər nəyi ürəkləri istəyirdi, ondan bir dənə büt düzəldirdilər, ona pərəstiş elirdilər. Məsələn, xurmadan xoşları gəlirdi, xurmadan bir büt düzəldirdilər, onun bərabərində səcdə eləyirdilər. Bir zaman gümüşdən xoşları gəlirdi, gümüşdən özlərinə büt düzəldib, ona pərəstiş elirdilər. Dəmirdən, misdən, nə bilim, cürəbəcürə şeylərdən, daşdan xoşları gəlirdi, ondan büt düzəldirdilər. Yəni, bunlar nə ürək xoşlarına gəlirdi, ondan büt düzəldi, pərəstiş elirdilər. Quran deyir ki, həqiqətdə bunlar istədiklərinə pərəstiş eləyiblər. Bunlar nəfslərinə pərəstiş eləyiblər. İmam-ı Sadiq əleyhissalam buyurur, buyurur, yəhudilər, nəsranilər, xristiyan neynirdilər onlar? Onlar öz alimlərin itaət eləyirdilər. İmam-ı Sadiq əleyhissalam buyurur, siz fikirləşirsiniz ki, bunlar öz alimlərin itaət eləyirdilər, yəni ki, onlara namaz qılırdılar? Yox. Onlara oruç tuturdular? Xeyr. Bəneynirdilər. Deyir, onlara namaz qılmırdılar. Onlara oruç tutmurdular. Sən elə biləsən ki, itaət o deyil. Bu ki, onların sözünə baxırdılar və onlarda Allahın, mən ibarəti oxuyuram, Əma vəllah ma samu ləhum. Həzrət buyurur, and olsun Allaha. Bılar ki, yəhud öz alimlərin itaət elirdilər, onlara oruç tutmurdular. Vəla səllu, namaz da qılmırdılar. Vəlakinnəhum əhəllu ləhum həramən və hərrəmu əleyhim həlalən. Bəzən görürdün, onlar bir həlali haram eləyir, bir harami həlal eləyir, bunlar da sakit onlar deyənə baxırlar. Bu olur onlara itaət. Axı Allahın dini var, Allahın kitabı var, Allah qanunlar göndərib, insanların hidayətinə qanunlar təyin eləyib, onları qoyur qırağa, necə məsləhət bilir?
fettebauhum, onlardan təbəiyyət elirdilər və əbəduhum, olurdu onlara ibadət. Bu ki, onların halalı haram eləyirdilər, haramı halal eləyirdilər, bunlar da onların sözünə baxırdılar, bu olur onlara ibadət. Peyğəmbər deyir, bax, bu nəfsi ibadət etməkdir. Nəfsi ibadət etmək odur ki, insan içəridən tələbat ki var, onlara müsbət cavab verir. Ma obidə, Həzrət buyurur Peyğəmbərimiz, ma obidə, təhtə səmai ilahun əbğəz iləllah minəl həva. Yeryüzündə nə qədər şeyə insan pərəstiş eləyir? Daşa pərəstiş eləyir, inəyə pərəstiş eləyir, bizova pərəstiş eləyir, nə bilim, cürəbəcürə şeylər ki var, insan pərəstiş eləyir. Peyğəmbər buyurur, Allah məhzərində onların hamısından pis o insanlardır ki, nəfslərinə pərəstiş eləyirlər. Nəfs əmr eləyir, o da itaat eləyir. Niyə pisdir? Nəfsə pərəstiş eləmək niyə pisdir o birsilərdən? Onun illətləri var. Bir illəti budur. Deyirsən ki, daşa pərəstiş eləyirsən, daşa pərəstiş eləyirsən, daşın hərəkəti yoxdur. Sən pərəstiş elədin, alnı qoydun yerə, onun bərabərində səcdə elədin, qutardı, durdun, getdin. Amma nəfs belədir. Nəfsi pərəstiş elədin, nəfs vəsvəsə eləyir. Nəfs iğva eləyir. Nəfs alladır. İnsanı istədiyi yerə çəkir, aparır. Daşınan nəfsin çox fərqi var. İkincisi budur ki, şeytan ki insanı alladır, şeytan andıçı vallaha, o düşmandır. Bir an insanlardan qəflət eləmir. Axtarır ki, harda mını yıxacaqam? Müştəhid bilmir, şah bilmir, nazir, vəzir bilmir, nə bilim, vəkil bilmir, məsul bilmir, alim bilmir, cahil bilmir. Şeytan heç kəsdən naümiddir. O 14 nəfəri çıx, peyğəmbərləri çıx, ondan qalan şeytan hamıya ümid bağlayıb. Heç olmasa, axır saniyəsində, dəqiqəsində bir şey eləyərəm. Amma bu ki istir insanları yoldan çıxarsın, içəridə gərək onun bir əyaq yerisi olsun. Əgər içəridə şeytanın əyaq yerisi olmasa, özünə yer eləyə bilməsə, eləyə bilməz, içərindən vəsvəsə eləyə. O içəridə şeytanın əyaq yerisinə mənədir, deyir, nəfs odur. Şeytan içəridə özünə bir yer eləyib, onun vasitəsi ilə istir insanları yıxa və yıxır, yıxır. La ərahu və həythümə yərani və əndəmə ənsahu la yənsani fəsəyyidi illəm təğis səbani kəmə səbə Adəmə min cinani. Pərvərdigara, mən onu görmürəm, amma o məni görür. Mən onu yadımdan çıxardıram, amma o məni yadından çıxartmır. İlahi, əgər sən kömək eləməsən, o məni iman evindən çıxardar, necə ki, babam Adəmi cənnətdən çıxartdı. Onun ümidi var. Ümidi budur ki, əyaq yeri tapıb içəridə. Əyaq yeri ki tapıb, başlayır vəsvəsə eləməyə. Amma büt belədir. Onlar ki, bütə pərəstiş eləyir, büt şeytanın əyaq yerisidir içəridə. Ona görə deyir, bax, həvayı nəfs bunların hamısından pisdir. Bir də deyir, həvayı nəfsdə bir xasiyyət var ki, insanı axırda aparar, aparar, aparar,
kafir eləyər ondan insan dünyadan gedər. Yavaş yavaş başlayır, əlifdən, beydən başlayır, bir dənə naməhrəmə baxmaqla deyir nə olacaq, bir dənə zarafata bir yalan danışmaqla nə olacaq. Bax, belənci belənci başlayır, ondan sonra günbəgün görürsən gücləndi. Günbəgün ta aparır, ora çıxardır. Elə ki, o dərəciyə çatdırdı, imansız öldürdü, ondan sonra deyir, hə, indi get day, mənə lazım deyirsən sən. Əbu Cəhl özü danışır. Deyir ki, Vəlid ibn Müğeyrə ilə ikisi qardaşı oğludur. Kəbənin ətrafında oturublar, danışırlar. Əbu Cəhl deyir ki, mən vəllah inni lə'ələm ənnəhu sadiqun. Allaha and olsun deyir, mən bilirəm ki, o düz deyir. Peyğəmbər düz deyir. Bu qaydır ona deyir ki, bəs düz deyir, nə üçün sən baxmırsan? Belə danışma, belə dör. Deyir, nə üçün baxmırsan? Deyir, istəyirsən mən ona iman gətirim. Ərəbin qadınları məni məzəmmət eləsin. Desinlər, Əbu Cəhl o əzəməti ilə getdi bir dənə yetim uşağa iman gətirdi. Bax, şeytan belə eləyər. Bilirsən, tanıyırsan, deyir, mən onu uşaqlığında adil bilirdim. Müğeyriyə deyir, deyir, mən onu uşaqlığında adil bilirdim. Uşaqlığında əmin bilirdim. Uşaqlığında hər nə desəydi inanardım mən. Mən yox, hamımız əmanətlərimizi onun yanında qoyardıq. İndi 40 yaşından o yana keçib, indi o yalan danışır. Bilirəm düz deyir. Amma məni qınayarlar mən əgər ona iman gətirsəm. Deyir, belə eləyər. Nəfsin xasiyyəti budur. Nəfs insanı bu cür eləyər. Quran yəhudilərin barəsində danışır. Bənin Nəzir, Bənin Qiqa, nə bilim, bu qəbilələr ki, varmış Mədinədə, başqa yerlərdə, onların barəsində danışır. Elə ki, danışır, ondan sonra deyir, bax, onlar şeytan kimindir. İndi ayəni oxuyacağım. Deyir, onlar şeytan kimindir. Necə? Deyir, şeytanın xasiyyəti budur. Kəməsəli şeytan. Bunlar şeytan kimindirlər. İzqaləlil insani ukfur. İnsana deyir ki, kafir ol. Fələmmə kəfərə. Elə ki, kafir oldu, qala inni bəriun minkə. Mən səni tanımıram. İnni əxafullah. Mən Allahdan qorxuram. Rəbbəl aləmin. Kafir eləyənəcən yoldaşdır, dostdur, vəsvəsə eləyir. Ta elə ki, küfrə çatdırdı, dedi, sən kim, mən kim? Ondan sonra deyirlər, bu hekayə ki, nəql olub bu barədə İslamdan qabaq. Bunun barəsində bu ayəni məna elirlər. Deyirlər, bir abid var idi, Bərsisa adında. Abid idi, ibadət eləyir, gecələr, günüzlər məşğuldi. İndi şeytan da baxır, görür ki, mümkündür. Ta inki günlərin birində bir xanım ağlı başından çıxır.
ruhi xəstəliyə giriftar olur. Şeytan vəsvəsə eləyir, onun qardaşları varmış o xanımın. Onları vəsvəsə eləyir ki, aparın o abidin yanına, abid müstəcabud dəvədir. Yəni ki, duaları qəbul olur, dua eləyəndə qəbul olur. Aparın onun yanına, o dua eləyəcək, ondan sonra bu şəfa tapacaq. Gətirdilər, qoydular bunun yanında. İndi qaldı burada ki, hələ abid gecələr ibadət eləyəndə, günüzlər ibadət eləyəndə buna da dua eləyəcək. Bu xanımı qoydular burada qaldı. Deyir, şeytan gəldi, girdi abidin ürəyinə. Yavaş-yavaş ona baxır, onun cəmalı bunun xoşuna gəlir. Ta apardı o dərəciyə çıxartdı ki, şeytan o xanımla günah elədi. O dərəciyə gəldi, çıxdı. Ta qardaşları gəldi. Bildilər, mən uzun söhbətdi, keçirəm. Bildilər məsələ necə olub. Ta gəldilər, öldürdü, xanımı öldürdü. Nicat tapmaq üçün öldürdü ki, sonra deyə qaçıb çıxıb gedib. Mən məşğul idim ibadətə qaçıb. Da gördü ki, bu rüsvayçılıq olacaq, xanımı öldürdü, bastırdı. Qardaşlar gəldi, bir an, o yan adam tapdılar, gəldilər, axtardılar, axırda tapıldı. Belə olur da axırda. Şeytan başlayanda yüngüllədir, asanlaşdırır günahı. Nə qədər günah eləməyibsən, asanlaşdırır. Deyir, belə elərsən, odur elərsən, qutarar, çıxar, gedər. Elə ki, günahı elədin, çıxdı getdi, qaldın sən o günahın aqibəti. Elə ki, bildilər, onu çıxartdılar, şikayət, hakim, qazi xəbər getdi hakimə. Çağırdılar uzun söhbətin qısası, onu məhkum etdilər, ta inki ölüm cəzası verdilər. İndi bunu asıblar dara, hələ ipi çəhməyiblər, şeytan gəldi. Dedim, mən idim səni bu yerə çıxartdım. İstəyirsən azad olasan, dedi, istəyirəm. Dedim, mənə bir dənə səcdə elə, səni azad eləyim. Səni bura gətirəm, mənəm. Səni bu dərəciyə çıxardan, mənəm. Əgər istəyirsən azad olasan, mənə bir dənə səcdə elə, mən həll eləyərəm. Dedi, mən ipin üstündə necə səcdə eləyim? Dedi, lazımdır, elə işarə deyiləsən mənə qəbuldi. Səcdəni işarə deyiləsən qəbuldi. Elə ki, işarə elədilər, ipi çəkdilər, buyurdu, getdi. Axır onu yetirdi o yerə ki, imanın aldı, yola saldı. Bax, deyir, şeytanın işi budur. Nəfs insanı axırda aparır, çıxardır o yerə. İnsanın izzətin alır. Mərvan xəlifədir. Elə ki, öldürdülər, Əbdullah ibn Mərvan, Əbdullah onun oğlu idi. Özdə vəliyəhd idi ona. Əbdullah ibn Mərvan qaçdı. Mənsur iş başına gəldi. Xəlifələr belə olub tarixdə. Mənsur iş başına gəldi. Mərvanı öldürəndən sonra, Mərvanın da oğlu Əbdullah, onun vəliyəhdi idi ki, yerində oturacaq idi, o da qaçdı. Qaçdı, Misrə getdi. Misridən də bir başqa ölkəyə getdi. Növbə adında bir ölkə getdi, girdi ora. Bir iddə ilə. Günlərin birində onlar qayıdandan sonra Mənsur öz adamlarının birinə dedi ki, Əbdullah necə oldu Mərvanın oğlu? Dedi ki, bilmirsən? Dedi, yox, bilmirəm. Dedi, sənin zindanında diyor. Dedi, eşitmişəm onun atasını ki öldürdülər, atasını öldürəndən sonra o qaçdı getdi başqa ölkəyə. Növbək ölkənin şahı ilə onun bir müzakirəsi olub, qulağıma dəyib.
İstirəm öz ağzından eşidəm. Getdilər onu zindandan çıxartdılar, gətirdilər xəlifənin yanına. Boynunda zəncir, oturdu xəlifənin qabağında. Dedi, eşitmişəm, sən növbə şahı ilə müzakirən olub, o səndən suallar soruşub, onları mənə özün danış. Dedim, mən ki, atamı öldürdülər, bir neçə nəfərlə qaçdıq. Buradan ora, oradan ora ta getdik, Misridən belə getdik növbəyə. Ora çatandan sonra bizə hörmət elədilər. Dedilər, xarici qonaqlar gəlib, yer verdilər, bizə yaxşı hörmət elədilər, 3 gün. 3 gündən sonra dedilər ki, padişah gəlir sizin yanınıza. Deyir, padişah özü gəldi. Biz də ona hörmət elədik, o da bizə ehtiram, hörmət, oturduq, bizdən sual soruşdu. Deyir, birinci sualı buyurdu. Dedi, siz hakimiyyətdə olanda nə üçün içki içirdiniz? Bəs bilmirdiniz o sizin dininizdə haramdır? Baxdı, dedi ki, bizim ətrafımızda bəzi adamlar vardı, onlar içirdilər. İkinci sual, dedi, siz cəmaatın yerin əkirdilər, onları bitməmiş, nə üçün atlarla minib onları xarab eləyirdiniz, dağıdırdınız? Siz bilmirdiniz ki, sizin dininizdə fəsad haramdır. Dedi, bizim işçilərimiz var idi, onlar bu işləri görürdülər. Dedi, siz üçüncü sual, siz nə üçün ipək paltar giyib, qızıllar salırdınız əllər üzə, qollar üzə, sizin dininizdə bu haramıdır, nə üçün bu işi görürdünüz? Dedi, əcəmlər var idi, əcəm qeyri ərəbə deyilir, əcəmlər var idi, onlar gəlmişdilər, bizə yazıçılıq eləyirdilər, yazıçıydılar, onlar İslamdan qabaq adət eləmişdilər qızıla, ipək paltara, onlar bu işi görürdülər, bizim yazıçılarımız bu işi görürdü. O padişah başını saldı aşağı. Yazırlar bir neçə saniyə, dəqiqə, nə qədər başını saldı aşağı, sakit qaldı, ondan əlin qaldırdı belə. Dedi ki, ətrafımızda olanlar, işçilərimiz, əcəmlər, hakim sənidir, əcəm kimdir, işçi kimdir, nə bil, o birisi kimdir, sən hakimidir, sən bunları bilmirdin. Ondan sonra deyir, dedi ki, Allahın sizdən intiqamı var. O intiqam hələ başa çatmayıb. Siz ki, nəfsi çıxartdınız, onu qoydunuz qabağınızda ibadət etdiniz, Allahın əmrin qoydunuz yerə, siz ki, öz dininizdən ayrıldınız, nəfsin buyurduqların itaət etdiniz, Allahın intiqamı hələ davam eləyir. Siz İzzət paltarın əynüzdən çıxartdınız, zillət paltarın geydiniz siz. Sizə əlac olmayacaq. Sizə Allahın intiqamı davam eləyir, əzab nazil olacaq, qonaq 3 gün olar. Sizə nazil olan əzab istəmirəm mənə də nazil olsun. Nə lazımdır sizə? Götürün burdan, buyurun, çıxın gedin. Deyir, danışır Mənsuri Dəvanəqiyə. Deyir ki, bax, ondan belə danışdıq, belə söhbət elədik. Mənsur bunları eşidəndən sonra axırda dedi ki, yenə də aparın yerinə. Aparın o yerdən ki, gətiribsiz, aparın ora. Nəfsin xasiyyəti budur. Əgər nəfs insanın qabağında olsa, insan hər nə istəsə eləyə,
Bu cavandı beləliyir. Bu nə bilim, bu yaşdadı beləliyir. Bu toydu belədi. O birisi hər şeyə bir ad qoydun, üstünə bir pərdə çəkdün, girdün günahların içinə, nəfs içəridə müsəllət oldu sənə, şeytanın əyaq yerisi böyüdü, buyurur onda insanın gözü kör olar. Da yolun yaxşısın pisin görməz. Bəsirət odur ki, insan görə yolda, həqiqət nədir, qeyri-həqiqət nədir. Yolda mane nədir, yolda insanı yoldan çıxardan nədir. Elə ki, insan onları görə bildi, onları ortadan götürə bildi, məqsədə çatacaq. Əgər onları görmədi, əgər eləyə bilmədi, deyir bu insan məqsədə çatmayacaq. Əsas manelərdən biri budur ki, insan öz nəfsin pərəstiş eləyə. اللهم إنا نسألك وندعوك باسمك العظيم الأعظم العز الأجل الأكرم وبالحسين يا الله يا الله يا الله يا الله Pərverdigara, əllərimizi naumid qeytərmə. Amin. İlahi, dualarımızı müstəcab elə. Amin. İlahi, hacətlərimizi rəva elə. Amin. İlahi, aqibətimizi xeyr elə. Amin. Pərverdigara, ölən günə kimin ruzi halal mərhəmət elə. Amin. Allah xəstələrimizə şəfa kəramət elə. Amin. Nəzərdə olan xəstələrə şəfa kəramət elə. Amin. İltiması dua deyənlərin hacətlərin rəva elə. Amin. Pərverdigara Hüseynün ziyarətinə gedənləri səlamət elə. Amin. İlahi Hüseynün züvvarinin dualarının müstəcab elə. Amin. Onların hamısın inşallah qəbul olunmuş ziyarətinə, səhihən, salimən, öz ölkələrinə, öz vətənlərinə qaytar ginən. Amin. Pərverdigara Hüseynün ziyarətin hamımıza nəsib elə. Amin. Pərverdigara şeytan şərrindən məhfuz elə. Amin. Nəfsi əmmarə şərrindən məhfuz elə. Amin. Allah müsəlmanlara xidmət eləyənləri mənsur elə. Amin. Xiyanət eləyənləri zəlil elə. Amin. Pərverdigara müsəlmanlara izzət mərhəmət elə. Amin. Onların əmniyyətin pozanlara lənət elə. Amin. İmam zamanımızın zuhurində təcil elə. Amin. Bi haqqi Muhammedin və alih və bil fatihəti məəssələvat. Amin.